Çox sağ ol Vasif. Hazırda Vasifin yanında AFFA-nın baş katibi Elxan Məmmədov var və gəlin vaxt itirmədən sözü elə Vasifə ötürək. Buyur Vasif, söz səndədir. Təşəkkürlər Şəmsəddin Bəri. Yanımda AFFA-nın baş katibi Elxan Məmmədov var. Artıq ikinci dəfədir ki, məhz marafonda iştirak edir. Elə vaxt itirmədən dəyərli fikirlərini öyrənməyə çalışacağam. Elxan müəllim, ikinci dəfə iştirak edirsiniz. Bu barədə düşüncələrini bizimlə bölüşərdiniz. Əslində bu çox gözəl təşəbbüsdür. Bakı şəhərində marafon təşkil etmək. Böyük şəhərlərdə bildiyiniz kimi marafon artıq illərlə təşkil olunur. Bakı şəhərində də Heydər Əliyev fondu təşəbbüsü ilə, təşkilatçılığı ilə, dəstəyi ilə artıq keçən ildən başlayan bu marafon böyük maraqla qarşılandı və keçən il 8 mindən çox iştirakçı qeydiyyatdan keçdi. Bu da sevindirici haldır və artıq bu ildə indicə aparıcı qeyd edib ki, 13 mindən çox iştirakçı qeydiyyatdan keçib.